Ermənistan işğal dövründə sərhəd anlayışını qoşunların təmas xətti üzrə təsəvvür edib və hazırki dövrdə yaranmış yeni reallıqdan çıxış etmək üçün hazır deyil. Lakin hazırki reallığın əsasında beynəlxalq hüquq amili dayanır və bütün məsələlər bu çərçivədə öz həllini tapmalıdır. Politoloq Zaur Məmmədov deyir ki, sərhədlərin demarkasiya və delimitasiya prosesinin tez bir zamanda başa çatması, Qafqazda sülh və sabitliyə töhfə verməklə yanaşı, Azərbaycan və Ermənistan arasında sərhədlərlə bağlı gələcək mübahisələrə son qoyacaq, eyni zamanda bölgədən keçəcək yeni nəqliyyat layihələrinin də reallaşmasını sürətləndirəcək. Azərbaycan Respublikası qurularkən onun sərhədlərinə nəzər yetirmək lazımdır və ona görə də müvafiq delimitasiya və demarkasiya prosesləri mütləq şəkildə SSRİ dövründəki Azərbaycan və Ermənistan SSRİ xəritələrinə müvafiq olmaqla GPS vasitəsilə indi həyata keçirilməlidir. Bu bölgədə sülhün təmin edilməsi, bu bölgədə sülhün mümkünləndirilməsi üçün olduqca vacibdir ki, tez bir zamanda demarkasiya delimitasiya prosesləri Azərbaycan və Ermənistan arasında gələcəkdə sərhədlə bağlı mümkün münaqişələrdən sığortalamaq üçün də çox vacibdir ki, biz bilirik ki, bu yaxınlarda Mərkəzi Asiya ölkələrində də bunu gördük ki, bir çox dövlətlər SSRİ-nin süqutundan sonra sərhəddə müəyyən problemlər də yaşanmaqdadır. Sərhəddə hər hansı bir gölün, hər hansı bir su elektrik stansiyasının və digər çox vacib tarixi mədəni və yaxud infrastruktur obyektləri müzakirə mövzusudur, mühafizə mövzusudur. Buna görə də təbii ki, Azərbaycan Prezidentinin atdığı addımlar, Azərbaycan dövlətinin atdığı addımlar birmənalı şəkildə regionda sülhün mümkünləndirilməsi nə istiqamətlənibdir və bu kontekstdə sərhədlərin dəqiqləşdirilməsi Ermənistanla çox vacibdir və bu da əslində üçtərəfli bəyanat bunun ilk addımı idi. Üçtərəfli bəyanatdan sonra da Ermənistan, Azərbaycan və Rusiya arasında müxtəlif dialoqlarda da bu məsələ müzakirə edilmiş və hal-hazırda da təbii ki, əsas prinsipial mövzulardan biridir ki, Azərbaycanın istəyi regionda yeni kommunikasiya layihələrinin, Zəngəzur dəhlizinin tezliklə işə başlaması, ümumiyyətlə regionda yeni geosiyasi və geoiqtisadi proseslər və əməkdaşlıq mühitinin yaranmasıdır ki, Zəngəzur dəhlizi Azərbaycan və Ermənistan arasında sərhədlər müəyyənləşmədən necə reallaşacaq? Azərbaycan və Ermənistan arasında sərhədlər müəyyənləşmədən orada gələcək münaqişələrdən qaçmaq, gələcək münaqişələrdən sığortalanmaq üçün hansı proseslər əsas olacaq? Və buna görə də bugün Ermənistan hakimiyyəti, gələcəkdə 20 yıldan sonra hakimiyyətə gələcək qüvvələr çox məsuliyyətli bu proseslərə demək diqqət etməlidirlər və başa düşməlidirlər ki, hakimiyyətə kimin gəlməsindən asılı olmayan Ermənistanda artıq üçtərəfli bəyanatının özü Azərbaycan və Ermənistan arasında yeni sülh sazişinin imzalanması və sərhədlərin dəqiqləşdirilməsi ilə bağlı mühim sənədlərdən biri idi. Köhnə Ermənistan yeni reallıqlarla barışmalıdır və vəziyyəti gərginləşdirməkdən çəkinməlidir.